Fövqəladə Hallar Naziri General Polkovnik Kemaləddin Heydərovun əmri ilə Polkovnik İlqar Sahiboğlu Səfərov Bakı Regional Mərkəzi rəisinin birinci müavini təyin edilib. Vəzifəyə təyin edilən Polkovnik İlqar Səfərov Polkovnik Leytinant Ramil Səfərovun qardaşıdır. İlqar Səfərovun atası Sahib Səfərov Qaynar İnfoya açıqlamasında oğlunun yeni təyinatını təsdiqləyib. Qeyd edək ki, İlqar Səfərov 29 oktyabr 1975-ci ildə Cəbrayıl rayonunda anadan olub. Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasını bitirib, ailəlidir, 3 övladı var.